Marvel studiyasının məşhur fantastik saqasından olan qisasçılar final kimi kassa gəlirləri üzrə dünya rekorduna imza atıb. Ekran əsəri buna qədər ən gəlirli film sayılan Ulduz Müharibələri, Qüvvənin Oyanışı fantastik filminin rekordunu təzəliyərək premyera günündə 156,7 milyon dollar gəlir götürüb. Qeyd etmək lazımdır ki, əksər kinolar kinoteatrlarda ümumi yayım ərzində belə bu məbləği toplaya bilmir. Qisasçılar final filmi Marvel'in 11 il davam edən bu silsiləsindən son epizodu sayılır. Əvvəlki rekordçu Ulduz Müharibələri fantastik saqasından olan Qüvvənin Oyanışı epizodu 2015-ci ildə bir günə 119 milyon dollar qazanc gətirmişdi.